Qlobal istiləşmənin tempinin azaldılması istiqamətində tarixi dönüş nöqtəsi Paris İqlim Sazişi. Bu sazişin məqsədi artıq təhlükəli həddə çatan qlobal istiləşməni stabilləşdirmək və karbon emissiyalarını məhdudlaşdırmaq idi. Bu hədəflərə nail olmaq isə hökumətlərdən iddiali öhdəliklər, ən əsası həmin öhdəliklərə lazımınca əməl etmək, həmçinin təmiz enerji ilə işləyən dünyaya keçid tələb edir. Azərbaycan Paris İqlim Sazişini ratifikasiyadan ölkələrdən biridir. Ölkəmiz 2030-cu ilə qədər istixana qazlarının səviyyəsinin 35% azaldılması barədə könüllü öhdəlik götürüb. İstixana qazlarının qlobal tullantıların 0.15%-nə bərabər olmasına nəzər alsaq, bu öhdəlik regionda ən ambisiyalı hədəflərdən biridir. I've traveled all over the world for the last 2 years. Mən son 2 il ərzində bütün dünyanı gəzərək bu böhranın planetimizin təbiət tarazlığını necə dəyiştdirdiyini sənədləşdirirəm. Mən iri şəhərlərdə sənaye çirklənməsi, qılınmış meşələr, daşqına məruz qalmış əkin sahələri, quraqlıq, dəniz səviyyəsinin yüksəlməsi, Qrınlandiya, Antarktida da qədim buzlaqların elmi proqnozlardan xeyli əvvəl yoxa çıxdığını müşahidə etdim. Hamımız bilirik ki, iqlim dəyişikliyinin fəsadlarını bərpa etmək asan olmayacaq. Lakin hər şey öz əlimizdədir. Təbii ki, çox gec olmadan hərəkətə keçsək. Birləşmiş Millətlər Təşkilatının Fəlakət Riskinin Azaldılması İdarəsinin 2018-ci ildə dərj etdiyi hesabatə görə 1998-2017-ci illər arasında baş verən iqlimlə bağlı fəlakətlər nəticəsində 1.3 milyon insan həyatını itirib. Bəşəriyyətin və dünyanın gələcəyini təhdid altında qoyan iqlim dəyişikliyinin genişlüyə çatmasında təəssüf ki, antropogen faktorlar əsas rol oynayır. Məsbut təsirlərinin azaldılması məqsədi ilə 2015-ci ildə BMT-nin iqlim dəyişmələri üzrə çərçivə komissiyasının tərəflər görüşünün 21-ci konfransı COP21-də Paris iqlim sammiti çərçivəsində 175 ölkənin daxil olduğu Paris sazişi imzalandı. 2016-cı ilin aprelində isə saziş Azərbaycanın da daxil olduğu 195 ölkənin iştiraki ilə qəbul edilib. Vəresmelleşdirmə prosesi tamamlanıb. Saziş 2016-cı ilin noyabrın 4-dən istixana qazlarına cavabdeh olan ölkələrin imzası ilə qüvvəyə mindi. We are breaking records in this chamber. Buzalda rekord qırırıq və bu yaxşı xəbərdir. Amma kənarda da bizdən aslı olmayan rekordlar qədilir. Qlobal temperatur rekordu, buzlaqların əriməsi rekordu, atmosferdə rekord karbon səviyyələri. Biz zamanla yarışırıq. Mən bütün ölkələri milli səviyyədə sazişə qoşulmaq üçün sürətlə hərəkət etməyə çağırıram. İqtisadiyyatlarımızı karbondan təmizləmək üçün səylərimizi gücləndirməli və bu keçidin həyata keçirilməsində inkişaf etməkdə olan bütün ölkələri dəstəkləməliyik. Paris sazişi qəbul edilməsindən ildən az müddətdə güvvəyə minən ilk qlobal saziş oldu. Temperatur artımını 1.5 dərəcə həddində saxlamaqla yanaşı, sazişin əsas məqsədlərindən biri 2050-ci ilə qədər bütün planet üçün sıfır karbon hədəfinə çatmaqdır. Nəticə etibarı ilə Paris sazişinin öhdəliklərinə əməl etməklə qarşıdakı hədəflərə nail olmaq beynəlxalq əməkdaşlığı gündəmə gətirir. Çünki bu nöqtəsindən təkbaşına gələ biləcək bir ölkə yoxdur. Yəni ölkələr arasında əməkdaşlığın formalaşdırılması bu problemin vahid həll yoludur. Bizim dünyaya ehtiyacımız olduğu qədər dünyanın da bizə ehtiyacı var. Daha təmiz su, hava, daha parlaq və yaşıl gələcək naminə. Məleyin qılablı, ATV xəbər.